Ağstafa rayonunun sabiq icra başçısı, hazırda həbsdə olan Nizaməddin Quliyev bugün dünyasını dəyişib. Məlumata görə o, həbsxanada koronavirustan vəfat edib. Qeyd edək ki, vəzifə səlahiyyətlərindən sui-istifadə etdiyi üçün Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev həbs olunmuşdu. Bu ilin avqustun 7-sində Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə zamanı Nizaməddin Quliyev 8 il 6 ay müddətində azadlıqdan məhrum edilmişdi.